tövsiyələri var. Əzadarlar üçün, şiələr üçün. Deyir ki, bir neçə dənəsə mən qeyd eləmişəm, deyir, yaxşı olar ki, Peyğəmbər sallallahu əhl-i beytinin dostları onların halı fərqli olsun bu ayda. Əhl-i beyt dostları başqalarından fərqlənsinlər. İlk 10 günü, Məhərrəmin ilk 10 günü bunların halı vəziyyəti dəksin. Qəlblərində və simalarında bu böyük müsibətin təsiri görünsün. Ki, bunlar hüzünlüdürlər, qəmlidirlər. Üçüncü tövsiyəsi budur ki, bu günlərdə insan hey ləzzətli yemək, hey ləzzətli içə, bunlardan biraz özünü qoruya. Heç bacarmasa tavsuva aşura günləri riayət edə. Çox ləzzət dalıcan olmaya, maddi ləzzətlərdən biraz qırıla. Atasını yaxud oğlunu itirmiş adam kimi yaşayaq o neçə günü, o vəziyyətdə görünən. Əgər kimsə bu 10 gündə bu işi görə bilməsə, o axır 2 günə dediyim kimi, Tasova, Aşura gündə bu halı özündə icad edir. İmamıza da salam buyurur ki, istəyirsən bizlə o zaman qəmdə olasan, bizlə, bizim qəmimizlə qəmlən, bizim sevincimizlə də sevin və bizim vilayətdən möhkəm yapır. Və aleykə vilayətuna möhkəm yapış bizim.